ABŞ prezidenti Joe Biden Amerika ordusuna Rusiya, Çin və Şimali Koreyanın mümkün koordinasiyalı nüvə münaqişələrinə hazırlaşmaq göstərişi verdiyi deyilib. Amerikan New York Times qəzeti Bidenin 2024-cü il mart ayında təsdiqlənən məxfi sənədi məzmununda Çin təhdidinə yenidən nəzər salan gizli nüvə strategiyasını təsdiqlədiyini yazıb. Xəbərdə bildirilir ki, Joe Biden mart ayında ABŞ-ın çəkindirmə strategiyasını ilk dəfə olaraq Çinin nüvə texnologiyaları və silahlarının sürətlə genişlənməsinə diqqət yetirmək üçün yenidən təşkil edib və ordiya Rusiya, Çin və Şimali Koreyanın mümkün nüvə münaqişələrinə qarşı hazırlıq təlimatı verib. Nüvə yerləşdirmə bələdçisi adlı strategiyada ABŞ-ın Rusiya, Çin və Şimali Koreyanın mümkün koordinasiyalı nüvə münaqişələrinə qarşı hazırlıq planlarının olduğu iddia edilir. Pentagonda 4 ildən bir yenilənən sənəd tam məxfi olduğu üçün elektron nüsxəsi yoxdur. Sənədin çap nüsxələri yalnız bir neçə milli təhlükəsizlik məmuru və yüksək rütbəli komandirlərə verilib.